şərəfli məclis hörmətli qonaqlar, əgər imkanınız varsa keyflə yaşayın, əldən verməyin gödək ömrü, nə tez gəlir, nə tez gedir, sanki qovur külək ömrü. Dedim ömür getmə dayan, yaşamaqdan kimdir doyan, qanun qoyub qərar yazan, yüz yazaydı gərək ömrü. Allah Taala'dan arzum budur ömrümüz yüz olsun, keyfiniz saz olsun, həmişə toylarda, nişanlarda, el şənliklərdə olasınız, iştirak eləyəsiniz. Çox vaxt yoxdur, sağ olun. Ürək doludur, el dolu, maşallah. Üç gün hazırlaşıb xeyir duanı vermək üçün. Sağ ol, ağlar başa dönürüm. Sözü musiqiyə verək, sözü musiqiyə verək. Gözəl bir musiqi gəlsin, xahiş olunur. Bir qəmərim gəlsin, xahiş olunur. Neşik olsun. Qəmərim gələcək indi. Qəmərim, qəmərim, can qəmərim, sənə qurban qəmərim. Qəmərim, can qəmərim, sənə qurban qəmərim.
bir qəmərimi də ifa eləyək sonra.